virusun özünü inkar etmək artıq məntiqə uyğun deyil. Təbii ki, burada ilahi mesajlar da var. Dinamik həyat, maddi rifah dünya insanlarını bir qədər öz cızığından çıxarmışdı. Həqiqi müsəlman, məsəl üçün, sonra xanımlar üçün deyirlər ki, sosial şəbəkədə olmaz. Dinimiz qadınlara sosial şəbəkələrdə olmasını qadınların qadağan edir. Qafqaz Müsəlman İdarəsinin sədri vəzifəsi və bu Şeyh Ruslan. Bu postdakı dəyişiklik necə baş verməlidir? Hansısa bir ciddi dəyişikliyin edilməsinin zərurət haqqında danışmağa dəyməz. Bəlkə Allah bizi öz evindən qovub, hazır xoş gördük. Bildiyiniz kimi hazırda dünyanın, eləcə də Azərbaycanın bir gündəmi var bu koronavirus pandemiyası ilə bağlı. Əslində bu virusundan yanaşı əsas ciddi məsələdir. Tutalım, Azərbaycanda problemlərdən biri olur ki, insanların bu virusa inamı, bəzən də bu virusun təhlükəsi ilə bağlı açıqlama verən, hökumət qurumları olsun, ayrı-ayrı şəxs olsun, buna bacı bir etimad məsələsi də var. Siz cəmiyyətin etimad göstərdiyi insanlardan sayılırsınız. Bu mövzu ilə bağlı, koronavirus pandemiyası ilə bağlı fikirləriniz və cəmiyyətə sözünüz, çağırışınız necə bundan başlamaq istəyərdi? Bəli, mən də düşünürəm ki, ümumiyyətlə, məhdudlaşdırıcı tədbirlərdən daha önəmli insanların bu virusun varlığına inanmasıdır. Yəni, çünki insanlar bu virusun varlığına inandığı zaman hansısa bir qorunma tədbirlərini həyata keçirə bilir. Və mən hesab edirəm ki, bugünkü gündə cəmiyyətdə inananların sayı daha çox alıb. Çünki artıq pandemiya, ümumiyyətlə, dünyada geniş yayılır, Azərbaycanda da yolxanların sayı artdıqca insanlar yaxın ətrafda, qohumlarda olan xəstələrə görə artıq yolxanların sayının artdığına görə insanlar inanmağa başlayıb. Amma mən düşünürəm ki, ümumiyyətlə, bu kimi məsələlər hər hansı bir halda etimada söykənməlidir. Əgər mənim sözümə etimad olunursa, mən insanlara müraciət edib deyərdim ki, mütləq şəkildə bu virusdan qorunmaq vacibdir. Bu, həm dini nöqtəyi nəzərdən vacibdir, həm hüquqi nöqtəyi nəzərdən insanların bu qaydalara riayət etməsi bir öhdəlikdir, vətəndaş olaraq vəzifəsidir və dinimiz də bizə özünüzü təhlükəyə atmayın deyə buyurur. Quran-ı Kərimdə bu ayə var. Ona görə də insan özünü və ətrafdakıları təhlükədən qorumalıdır. Azıb, bu fikirləri elə belə deyək, mən sosial şəbəkədə aktiv dindarlar var, onların statuslarından da maraqlı fikirlər səslənir ki, bəlkə Allah bu qədər insanlığın etdiyi günahlara görə bizi öz evindən qovub. Bu kimi fikirlər səslənir, bu yanaşmaya mövqeyiniz necədir? Ümumiyyətlə, hər hansı bir xəstəliyin ilk növbədə təbii səbəbini mütəxəssislər araşdırır. Bu virusun da təbii səbəbləri var, mütəxəssislər bununla məşğul olur, müxtəlif fikirlər irəli sürülür və vaksinin tapılması üçün, bu virusun əlacının tapılması üçün mütəxəssislər başsındırır və bu istiqamətdə fəaliyyət göstərir. Amma bir hadisənin ya bir xəstəliyin sırf maddi, təbii səbəbi ilə yanaşı, onun bir mənəvi səbəblər də ola bilər. Bəli, istənilən hadisə insanlar üçün ibrət dərs ola bilər və Quranda da qeyd olunur. Müxtəlif təbii hadisələr Allahın imtihan vasitələridir. Təkcə xəstəlik yox, sağlamlıq da imtihandır. Təkcə bəlalar yox, həm də asayişdə olmaq, var dövlət, sərvət də bir imtihandır. Kans insanlar var, bəzi insanlar kasıblıqla imtihan olunur, yoxsulluqla imtihan olunur, bəziləri zənginliklə imtihan olunur. Yəni, bütün hadisələr imtihan vasitələridir. O cümlədən də bu kimi kütləvi hallarda heç şübhəsiz ki, ilahi mesajlar da var. Yəni, mən düşünürəm ki, bəşəriyyət bu fürsətdən istifadə edib gəldiyi yolu yenidən təftiş etməlidir. Həyat prioritetlərimizi yenidən nəzərdən keçirməliyik. Biz sanki bir qədər o dinamik həyat, maddi rifah dünya insanlarını bir qədər öz cızığından çıxarmışdı. Yəni, əlbəttə, bəşəriyyət maddi rifah içində yaşaya bilər və yaşamalıdır da, insanların haqqıdır bu və inkişaf, bütün bunlar insanların haqqıdır, təbii haqqıdır. Amma insanların
insanlara yox, xidmət etmədiyi zaman, bir məqsədə çevrildiyi zaman artıq təbii ki Allah tərəfindən də insanların oyanmağı üçün müəyyən mesajlar göndərilə bilər bəşəriyyətə. Və maraqlıdır ki 21-ci əsrdə öz elmi ilə, inkişafı ilə öyünən, hətta təkəbbürə qapılan bəşəriyyət bir virusun əlində aciz qalıbsa, təbii ki burada ilahi mesajlar da var. Biz hal-hazırda bir çox nimətlərdən məhrum olmuşuq. Az bir məqama toxunmaq istəyirəm. Deməli, bu müstəqillik illərində, yəni ilk dövrə kimi, ümumiyyətlə bu, biz gələn əksər bir tarixə baxanda, Azərbaycanda iki ənənəvi məzhəb var idi, sünnilik və şiəliyə. Və belə deyək, bu ötən əsrin sonlarına yaxın, və yeni daha iki bir məzhəb qoşuldu, nurçuluq və vəhabilik və bunun qısa müddətdə də özünə kifayət qədər tərəfdar da toplaya bildilər, əhatələr də oldu və bunun müxtəlif səbəbləri var təbii ki, yəni bunları sadalamaq istəyirəm, amma bir məqam vardı ki, məsəl üçün, Azərbaycanda bu yerli din xadimlərinin bu elmi və mənəvi çəkisi, xalqın gözündəki o çəkisi yetərli sayılmırdı. Amma sizin xütbələriniz, yəni həm bu telefonlar vasitəsilə yayılan, eyni zamanda bu videolar yayıldı sosial şəbəkələrdə, bu prosesi müəyyən qədər, mənə elə gəlir ki, müəyyən qədər bir zəifləşdirmişdi və yaxud önləyici, daha sürətli getməsinə qarşı olmuşdu. Ümumiyyətlə, bu prosesin özünə yer etməsinə səbəb nələrdir? Müstəqilliyin ilk illərində bu sahədə boşluq yaranması təbiidir. Çünki Sovet dövründə ümumiyyətlə dinlə bağlı bütün məsələlərə qarşı kəskin bir mövqe vardı, qadağalar vardı, sərt qadağalar vardı və din xadimləri o zaman da formalaşmırdı. Yəni yalnız insanlar öz şəxsi təşəbbüsləri ilə evlərdə hansısa şəkildə Quran öyrənirdi. Bəzi din xadimləri vardı müəyyən bölgələrdə, onlar din tədris edirdilər, amma bu geniş vüsət almamışdı və müstəqillik dövründə artıq biz bu vəziyyətə hazır deyildik və kənardan istər-istəməz müxtəlif cərəyanlar Azərbaycana nüfuz etməyə çalışırdı və müəyyən qədər ilk dövrlərdə uğur da qazana bildilər, boşluqlardan istifadə edib müxtəlif adlar vasitəsilə, humanitar təşkilatlar adı ilə, başqa vasitələrlə Azərbaycanda öz dini görüşlərini təbliğ etməyə cəhd göstərən müəyyən cərəyanlar fəaliyyət göstərdi və müəyyən tərəfdar da sayda tərəfdar toplaya bildi. Amma bu müddətdə eyni zamanda həmin qeyd etdiyiniz ənənəvi məzhəbləri, o görüşləri paylaşan insanlar, din xadimləri də fəaliyyət göstərməyə başladı. Yəni yeni nəsil ilahiyyatçılar formalaşmağa başladı və mən düşünürəm ki, bu istiqamətdə aparılan ümumiyyətlə maarifləndirmə işləri nəticəsində hal-hazırda həmin o qeyri-ənənəvi təriqətlərə qoşulanların sayı azalır, günü-gündən azalır. Bunu müşahidə etməmək də olmur və düşünürəm ki, Azərbaycanda din təhsilinin keyfiyyəti artdıqca kadr potensialı formalaşacaq və məscidlərdə, digər ibadət ocaqlarında peşəkar din xadimləri formalaşacaq. Bu istiqamətdə iş görülür hal-hazırda da və mən düşünürəm ki, bu istiqamətdə iş daha da geniş şəkildə aparılmalıdır ki, insanlar dini biliklərə, müasir dövrün tələblərinə uyğun şəkildə yiyələnə bilsinlər. Çünki bu sahədə boşluq olarsa, bu təhlükəli bir hal alır. Çünki hal-hazırda ümumiyyətlə dünya miqyasında dindən bir sui-istifadə tendensiyası var. Din bəzən siyasi ambisiyaların qurbanına çevrilir, din siyasi alətə çevrilir və belə bir şəraitdə bir qoruyucu mexanizm olmalıdır və qoruyucu mexanizm ilk növbədə dini təhsildir, dini təhsilin verilməsidir. Hesab edirəm ki, bu sahədə, bu istiqamətdə ciddi addımlar atılır və öz bəhrəsini yaxın illərdə də verəcək. Bu çox vacib məsələlərdən biri də bu din-dövlət, din-cəmiyyət münasibətləri və bu modeldir. Sizcə Azərbaycanda mövcud olan bu din-dövlət, din-cəmiyyət modeli qane edilirmi, yoxsa hansısa korrektələr, müəyyən dəyişikliklərə hələ də bundan sonraki dövrdə də ehtiyac var? Ümumiyyətlə, bu münasibətlər daim təkmilləşir, təkamül yolu keçir və zamanın tələblərinə uyğun olaraq da qanunvericilikdə də müəyyən dəyişikliklər edilə bilər və edilir də indiyə qədər. Amma ümumilikdə götürəndə Azərbaycanın unikal dövlət din münasibətləri modeli var. Azərbaycan dünyəvi dövlət olsa da ümumiyyətlə Azərbaycanda dövlət qurumları ilə dini qurumlar arasında bir bu neçə ildə münasibətlər formalaşıb. Yəni dövlət qurumları
konkret olarak dini qurumlarlaşdırı, Dövlət Komitəsi, Qafqaz Müsəlmanlar İdarəsi bir çox məsələlərdə birgə fəaliyyət göstərir və bu münasibətlərdə bəzən hansısa bir məmurların yaratmaz yanaşması nəticəsində müəyyən bir anlaşmazlıq olub. Amma bu münasibətlərin islah olunması, daha konstruktiv məcrada inkişaf etməsi üçün də müəyyən fəaliyyət görülür. Yəni bu istiqamətdə addımlar atılır. Yəni bir təbii ki dünya dəyişir. Hər gün yeniliyi olur. Məsələn klassik dinin klassik tələbləri ilə bu gün onu insanlardan bəzən tələb etmək olmur da müəyyən ən azından forma məzmun belə dəyişiklik olur. Sizcə müasir Azərbaycanlı dindar necə olmalıdır? Ondan nəyi tələb eləmək olar və yaxud necə yaşamalıdır? Bu müasir dövrə uyğunlaşmaq sizcə çətin deyil ki? Ümumiyyətlə, mən hesab edirəm ki, biz Azərbaycanda ümumiyyətlə dindarlar hansısa bir marginal, məhdud bir qrup deyil. Ümumiyyətlə, mən dindarlıq məfhumunun daha əhatəli şəkildə şərh olunmasının tərəfdarıyam. Mən düşünürəm ki, Allaha inanan, onun dinini qəbul edən hər bir insan dindardır. Din ayinləri icra edib etməməsindən asılı olmayaraq. Sadəcə olaraq bir sıra insanlar din ayinləri gündəliyə icra edir, digərləri icra etmir. Amma bir insan Allahı və dini qəbul edirsə, artıq dindar kimi qəbul olunur. Azərbaycan cəmiyyətində bu baxımdan yanaşsaq, böyük mütləq əksəriyyət inanclıdır. Bir sıra radikal düşüncəli, xurafatçı insanların özünü dindar adlandırması, öz görüşlərini din kimi təbliğ etməsi düzgün deyil və biz bunu insanlara izah etməliyik ki, dinlə xurafat bir-birindən tamamilə ayrılmalıdır. Dindar insan bütün yaşadığı zamanının dövrün tələblərinə uyğun şəkildə yaşayan normal, ağıllı, intellektli insan olmalıdır. Sadəcə olaraq elmi ilə mənəviyyatı bir-birini ciddi şəkildə tamamlamalıdır. Görə dedim, deməli bu sosial şəbəkədə bu məsələlər müzakirə olunur ki, deyir ki, müsəlman, yəni həqiqi müsəlman, məsəl üçün, sonra da xanımlar üçün deyirlər ki, sosial şəbəkədə olmaz. Və yaxud eyni sosial şəbəkədə müəyyən məhrəm proseslər də baş verə bilir orada, məhrəm həyat da var orada. Sizcə, bax, bu sosial şəbəkədə olub dindarlığını qorumaq, bax, bura nəsə bir manisilik varmı? Bir cümumiyyətlə, real ya virtual həyatın qaydaları, prinsipləri bir-birindən fərqlənməməlidir. Yəni, biz real həyatımızda hansı qaydalara, prinsiplərə hər bir insan riayət edirsə, virtual həyata da həmin o sosial şəbəkələrdə də həmin qaydada yaşayır, ümumiyyətlə, belə demək mümkünsə. Burada sosial şəbəkədə iştirak etmək məsələsi yox. Hansı şəkildə insanın özünü göstərməsi, orada fəaliyyət göstərməsi, müzakirə oluna bilər. Amma hər hansı bir qadağanın tətbiq edilməsi haqda söhbət belə gedə bilməz. Yəni, dinimiz qadınlara sosial şəbəkələrdə olmasını qadınların qadağan etmir. Amma hansısa çərçivələrə ümumiyyətlə insan, hər bir insan müəyyən bir mənəvi kriteriyalara, əxlaqi çərçivələrə riayət edir. İstər real həyatda, istər sosial şəbəkələrdə bu qaydalara insanlar öz mənəviyyatlarına uyğun şəkildə riayət edirlər. Ona görə də bunu ayrıca müzakirə etmək düz hesab etmirəm. İnsanların ünsiyyəti real həyatda hansı formadadırsa virtual həyatda da elə olur və çalışmalı ki, ümumiyyətlə, həyatımız boyunca real həyatımızda da o münasibətləri, o mənəvi dəyərləri qorumaq istər qadın, istər kişilərə vacib bir məsələdir. Din nöqteyi nəzərdən o elə virtual həyatda, sosial şəbəkələrdə də həmin qaydalara riayət olunarsa bir qəbahət görmürəm mən. Hacı, son olaraq bir məsələyə toxunmaq istəyirdim. Bildiyiniz kimi son bir ildə ölkədə kifayət qədər idarə etmədə bir sıra islahatlar həyata keçirilir, bir sıra kadr dəyişiklikləri baş verib. Müzakirə mövzularından biri də odur ki, yəni dəyişməyən, uzun illərdir dəyişməyən vəzifələrdən biri də Qafqaz Müsəlmanlı İdarəsinin sədri vəzifəsi və bu Şeyxülislam. Sizcə, bax, bu dəyişik, bu postdakı dəyişiklik necə baş verməlidir? Ümumiyyətlə, Qafqaz Müsəlmanlar İdarəsi dövlət qurumu deyil və adətən bütün dövlətlərdə din xadimləri müəyyən xalq içində etimadı olan insanlar, geniş bir o dövrə qədər fəaliyyəti olan insanlar dini lider postunda olur. Yəni, bu rəsmi bir dövlət postu deyil. Rusiyada da bu var, Gürcüstanda da var, əhatədə olan dövlətləri nəzərə tuturam. Və burada
məsələnin təyinatla həyata keçirilməsi mümkün deyil. Yəni bu proseslər təbii olaraq davam edir və Qafqaz Müsəlmanlar İdarəsinin sədri də Şeyx Rüslam Hacı Allahşükür Paşazadədir və uzun illər boyu bu sahədə təcrübə toplamış bir şəxsdir. Azərbaycanın müstəqilliyi dövründə 20 yanvar hadisələri dönəmində xüsusilə tarixdə bir iz qoymuş bir insandır. O zaman müstəqillik uğrunda mübarizə apardığımız zaman Sovet rəhbərliyinə kəskin şəkildə mövqeyini bildirən insandır və uzun illər bu sahədə fəaliyyət göstərən insandır. Yəni, burada hansısa bir ciddi dəyişikliyin edilməsinin zərurət haqqında danışmağa dəyməz. Təbii ki, razıyam sizinlə, amma bir məqamı soruşum. Bütün dövrlərdə, məsəl üçün, hər hansı bir sonrakı mərhələ, tutalım, Şeyxülislam Allahşükür Paşazadədən sonrakı dönəmi, ən azı bir görüntü, bir təsəvvür eləyə bilirsinizmi? Yəni, yerinə növbəti şəxslər yetişirmi? Başqa bir şəxslər yetişirmi? Belə bir qadr var mı? Biraz bu haqda danışmaq mənim üçün biraz etik olmaz bu şəkildə danışmaq. Hal-hazırda idarə fəaliyyət göstərir və ümumiyyətlə, istənilən bir struktur zamanın şəraitin tələblərinə uyğun şəkildə dəyişir və ona uyğunlaşır. Bu, hətta dövlət qurumlarında da belədir. Yəni, şərait özü həmin o tələbləri formalaşdırır və idarədə mən düşünürəm ki, zaman keçdikcə də hər yeni şəraitə daha çevik şəkildə uyğunlaşacaq və bu proses mən elə bilərəm ki, davam edəcək.